Bəzən sual verilir ki, mən daim dua edirəm, Allahdan ehtiyaclarımı istəyirəm, ancaq bu dualarıma cavab almıram. Dualarımın bir faydasını, nəticəsini görmürəm. Halbuki mən yanlış şeylər də istəmirəm Allahdan. Bəlkə eyni şey üçün təkrar-təkrar dua etməyi dayandırmalıyam. Belə olan halda mən nə edə bilərəm? Birincisi, biz bilməliyik ki, xeyir demək özü belə bir cavabdır. Yəni, Allah sənə xeyir cavabı versə, Allah mənə cavab vermədi deyə bilməzsən. Belə ki, Allah Bəqərə surəsinin 186-cı ayəsində belə deyir. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Yəni, əgər duana cavab yoxdursa, bu özü də bir cavabdır. Buna görə də bizim bəzən cavab almadığımız dualar əslində yox cavabdır. İkincisi, Allah bizə əmrlər verib. Allahın sənə cavab verməsini istəyirsənsə, sən də onun əmrlərinə cavab verməlisən. Sənin Allahla əlaqən sifariş şəklində ola bilməz. Sadəcə bir şeylər istədiyin vaxt Allaha tərəf yönəlməməlisən. Sənin Allahla əlaqən bundan daha artıq olmalıdır. Bundan başqa bizim etdiyimiz dualara cavab verilməsinin qarşısını alan bəzi şeylər də vardır. Və bunlardan biri günahlarımızdır. Günahlarımız dualarımızın cavab verilməsinin qarşısına keçən çox önəmli maneələrdir. Üçüncüsü isə sayılan digər iki şeyi daha da kölgədə qoya biləcək bir haldır. Bu da tələskənlikdir. Biz insanlar çox tələskən olduğumuzu bilirik və tələskənlik nisbi bir anlayışdır. Bunun mənası odur ki, sürətli və ya yavaş anlayışları insanlara görə fərqli şəkildə anlaşıla bilir. Buna bir misal üzərindən baxaq. Bir çoxumuz dial-up internetini xatırlayırıq. Dial-up internet indiki internet sürəti ilə müqayisədə inanılmaz dərəcədə zəif idi. Bir zamanlar istifadə etdiyimiz bu növ internet bağlantısı zaman keçdikcə daha sürətli bağlantılarla əvəz olundu. İndi isə anında yüksək sürətli internetə bağlana bilirik. Bunların hər biri öz dövrünə görə ən sürətli bağlantı növü idi. Yəni, sürətli anlayışı zamana görə dəyişə bilir. Hazırki zamanda isə bizlər əlimizdəki sürəti necə daha sürətli edə biləcəyimiz üçün çalışırıq. Hətta artıq bu sürətlər o qədər həddi aşıb ki, özümüz ölçə bilmir və sürət ölçənlərdən istifadə etməyə başlamışıq. Bir sözlə temp dəyişir və bu tempin bu şəkildə dəyişkənliyi isə bizim inancımıza, dualarda Allaha olan gözləntilərimizə də təsir etməyə başlayır. Allah Quranda insanın tələskən, hövsələsiz olaraq yaradıldığını bildirir. Ancaq biz burada da öz həddimizi aşırıq. Biz bəşəriyyətin ən tələskən hissəsiyik və bu tələskənlik öz əllərimizlə gündən günə, ildən ilə daha da sürətlənir. Biz indi əldə etdiyimiz şeyləri əvvəlkindən daha tez əldə edə bilirik deyə daha da tələskən oluruq. Və bu tələskənliyimizin nəticəsi olaraq səbirsizlik və tənbəllik də gəlir. Bunların hər ikisi isə mənəviyyatımız üçün zərərlidir. Misal üçün sən Alexa əldə edirsən və o sənin bir çox işlərini görə bilir. Yəni işlərini daha tez görmək üçün özünə bir köməkçi tutmuş olursan. Sən tənbəllik etdiyin üçün Alexa-ya işıqları söndür deməyə özünü öyrəşdirirsən. Beləcə artıq digər şeyləri etmək üçün də tənbəlləşməyə başlayırsan. Bir sözlə hövsələsizliyimizlə bərabər səbirsizlik və tənbəllik də gəlmiş olur. Və bu iki faktorun hər biri Peyğəmbərimizin hədisində də dediyi kimi duada özünü göstərir. Allaha dua etdikdə hövsələsiz və səbirsiz olma. Bununla bərabər özüm də üzərinə düşəni etməlisən. Sən öz üzərinə düşəni mütləq etməlisən. Bu faktorların hər biri bizim duaya olan baxışımız olmalıdır. Bu həyatda rahatlıq belə nisbi anlayışdır. Sən istədiyin şeyi rahatlıqla əldə edəcəksən deyə bir qayda yoxdur. Cəhd etməlisən. Odur ki, sən duandakı dial-up əlaqəni yeni nəsil sürətli fiberoptik bağlantı ilə əvəz edə bilərsən. Ancaq öz şəxsi mənəviyyatında heç bir fərqlilik etmədən bunu etməlisən. Daha sakit, daha səbirli olmaq başlıca prinsipin olmalıdır. Özün addım atmağı öyrənməlisən və sənə gələcək həyatında meyvə verəcək toxumları səbirlə düzərtməyi öyrənməlisən. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.